Göyçay'da 13. Nar Festivali keçirildi. Festival Mədəniyyət Nazirliyi və Göyçay rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilib. Rayon rəhbərliyinin xüsusi diqqəti ilə möhtəşəm təntənə ilə qeyd olunan bu ilki Nar Festivalında dövlət və hökumət nümayəndələri, Milli Məclisin deputatları, xarici ölkələrin Azərbaycandakı səfirləri, yerli və xarici iş adamları, beynəlxalq təşkilatların əməkdaşları iştirak edib. Festival iştirakçıları nar məhsullarının sərgi yarmarkasında tanış olub, rayon mədəniyyət evinin musiqi kollektivi, məktəblərdən ibarət mahnı və rəqs qrupları, kəndirbas və idmançılar bayram tədbirində çıxış ediblər. Qonaqlar əl əməyi ilə yüksək ustalıqla hazırlanan nar şirəsinin, nar şarabının, nardançanın, gilənən narın dadına baxıblar. Həmçinin festivalda ən böyük nar nümayiş olunub. Noyabrın 4-cü Heydər Əliyev parkında nar və nar məhsullarının satış yarmarkaları təşkil olunub. Yerli və paytaxtdan gələn musiqiçilərin ifasında musiqilər səsləndirilib. İştirakçısı, gözəl ifa, gözəl səs, hətta deyərdim qızıl səs, Ceyhun Əhmədov gəlir sizlər üçün, alqışlarınızla. Müxtəlif turizm şirkətləri 3-4 noyabr tarixlərində Bakı şəhərindən Göyçəyə endirimli qiymətlərlə tur aksiyaları keçiriblər. Turistlər rahat nəqliyyat vasitələri ilə Göyçəyə gələrək rayonun gəzməli, görməli yerlərlə tanış olub, bayram tədbirinə qatılaraq, satış yarmarkalarında nar məhsullarının dadına baxaraq onları almaq imkanı qazanıblar. Qeyd edək ki, Ümid TV-nin ezam olunmuş xüsusi müxbir qrupu və Mərkəzi Aran bölgəsinin xüsusi müxbiri Rəşid Rüstəmov möhtəşəm nar festivalında iştirak ediblər. Bölgə nümayəndəmiz rayon rəhbərliyinin və festival iştirakçılarının ənənəvi festivala aid fikirlərini öyrənib. Zeybə xanım, özünüz rəhmətimizə ilk öncə təqdim edin. Zivər Zeynalova, Göyçay rayon icra hakimiyyəti başçısının müavini və eyni zamanda nar festivalının keçirilməsi ilə bağlı təşkilat komitəsinin sədri. Məlumat üçün bildirim ki, artıq 13-cü ildir ki, Göyçayda nar festivalı təşkil olunur və yüksək səviyyədə keçirilir. Nar bayramına biz aylar öncəsi hazırlığa başlamışdıq və tədbirlər planı müəyyən olunmuşdu. Tədbirlər planına əsasən şəhərimizin gözəlləşməsi, təmizliyinə riayət olunması, abadlaşması məsələləri həll olunandan sonra biz dərhal bədii proqram hazırladıq və 2 gün keçirilməsi nəzərdə tutulan tədbiri çalışdıq ki, yüksək səviyyədə yola verək. Və qeyd edeyim ki, bizim Nar bayramımıza, Nar festivalına olan maraq həddindən artıq böyükdür və bizim üçün çox xoş oldu ki, bu ilki Nar bayramında bir çox xarici dövlətlərdən gələn nümayəndələrimiz var idi. Diplomatik korpusların nümayəndələri təşrif buyurmuşdu və çox ürəyimizcə olan hal ondan ibarət idi ki, dost Türkiyə ölkəsinin bələdiyyə başqanı Bilal Dündar bu ilki tədbirimizin qonağı oldu və çox böyük zövq aldıq bu dəvətdən və eyni zamanda Bilal bəyin iştirakından. Düşünürəm ki, gələn qonaqlar da bizdən razı getdi. Bu mənada ki, biz həm nar məhsulu ilə bağlı sərgi satış yarmarkaları düzənləmişdik. Eyni zamanda nar məhsulundan alınan nar şərab, nardança, nar kompotu, nar mürəbbəsi kimi məhsulları düzənləmişdik və turist axını həddindən artıq böyük idi. İlkin məlumatlara görə 50 min nəfər tədbirimizdə bu 2 gün ərzində iştirak edib və tədbirimiz hələ ki davam edir. Düşünürəm ki, bundan sonrası daha maraqlı olacaq. Təşəkkür edirəm. Biz də sonda Zibə xanım Ümid Televiziyasının rəhbərliyi başda olmaqla və rayonun rəhbəri Cənab Mehdi müəllim başda olmaqla sizləri bir daha təbrik edirik Ümid Televiziyasının rəhbərliyi adından, kollektivi adından.
bayramımız bir daha mübarək olsun. Neçə-neçə bayramlara çıxas belə. Oldu, sağ olun. Göçərimizə hər il bizdə belə nar bayramları keçir. Çox yaxşı təəssüratlar bağışlayır. Nar məhsulları, nar dalça, şarab, nar suyu, nar soğu, neçə cür desən nar məhsulları var. Yaxşı keyfiyyətdə olur, satılır, satışına gedir. Narın böyük əhəmiyyəti vardır ki, Azərbaycan hər yerdə bizim narımız yüksək səviyyədə satılır. Bizim də bu Göyçayımızda həmişə bu nar bayramı keçirilir. Çox yaxşı, çox maraqlı, çox yaxşıdır ki, əhvalımız, ruhiyyəmiz şən olur. Siz də çox minnətdarıq ki, gəlib Göyçayda belə çəkilişlər aparırsınız. Sən nar bayramı buyur. 13-dür dəsə, eləmi? 13-cü ildir ki, o nar bayramı keçirilir. Hər ildə bundan gözəl möhtişəmli olur, konsertlər yaxşı. Bakıdan da oxuyanlarımız gəlir. Sizdə əhval-ruhiyyə var mı belə? Yaxşı, yani yaxşı, çox yaxşı. Demək olar ki, 32 min əhali var. Bax, bunlar bayramında dünəndən bəri çox millətin sayı hesabı yoxdur. Əladır ki, yaxşıdır, xoş təsirətdən başlayır. Çoxlu sayda qonaqlarımız var. Sağ olun, minnətdarıq. Sağ olun, sağ olun. Tamam, hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz Göyçaya. Bu günlərim Göyçayda 13-cü nar festivalı keçirilir. Nəzərdə tutulub 3-ü, 4-ü günlərinə təsadüf edəcək noyabr ayının. Dünən möhtəşəm açılış olub Göyçay rayonunda. Bu açılış zamanı bütün MVD ölkələri, o cümlədən xarici ölkələrin nümayəndələri iştirak ediblər. Cəmaət axını edib, bu festivalın rəngarəngliyi ilə seçilir, başqa festivallardan çox fərqlidir. Dünən iştirak elədirsə, burada toy adətənələrimiz keçirildi. Başqa, yəni nar bayramı, narın bilirsiniz ki, Göyçay məskənidir. Başqa Avropa ölkələrində, başqa bir yerlərdə nar haqqında deyimlər olur. Konferans keçirilib. Konferans ilk dəfə idi. Göyçaya təsadüf olunurdu. 60-dan çox ailəm iştirak edirdi. Elmir Akademiyasının rəhbərliyi, prezidenti şəxsən özü iştirak elədi. Yəni, rəngarəngliyi ilə, marağı ilə müxtəlif proqramlardan seçilir bugünkü nar festivalı. Sizlərə xoş istirahat arzulayıram. Əylənin, gəzin, Göyçayımızı baxın. Təxirləyirik ki, biz Göyçaydıyıq və bugün nar bayramındayıq. Uğurlar arzulayıq. Təşəkkür edək, sağ olun. Siz sağ olun, var olun. Sizin də təqdim edin, mənim nar bayramı barədə ətrafa məlumat verimiz, zəhmət olmasın. Göyçay Peşə Lisəyin direktoru Qabil Zeynalov. Nar bayramı ənənəvi şəkildə Göyçaydə keçirilir. Bugün 13-cü il dönümüdür. Nar bayramının əsası Göyçayda qoyulub. Məqsəd burada Göyçayı qonaqlara tanıtmaq, eyni zamanda nar haqqında, Göyçay narı haqqında gələn qonaqlara məlumat vermək, bu günlərin narın şöhrətini dünyaya tanıtmaq. Gələn qonaqlar da çox razı qaldılar və bu günlərim deyərdim ki, bizim liseyin kollektivinin əməyi hədə getmədi. Şahidlərimizin əl işlərindən ikisi gələn turistlər tərəfindən alındı və helənçik əl işlərimizə çoxdur. Mən arzu edirəm ki, belə bayramlarımız çox keçirilsin və dünyada tanınsın ki, bəli, Göyçayımız var, Göyçaylılarımız var və bu günlərin bizim narımız, dünya şöhrətli narımız var, əvəz olmaq. Eyni zamanda bir daha Göyçaylılar adından Nar bayramı münasibətilə bütün azərbaycanlıları təbrik edirəm və sizlərə də uğurlar arzulayıram. Çox sağ olun, minnətdarım. Biz də Ümid Televiziyası olaraq rəhbərlik başda olmaqla bütün Göyçayların 13-cü Nar Festivalı bayram münasibətilə bir daha təbrik edirik. Hər birinizə can sağlığı, işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Öncə özünüzü təqdim edin və bugünkü bayram haqqında zəhmət olmasa məlumat verərsiniz. Ləman Hacıyeva, Göyçə Mərkəzi Rayon Xəstəxanası həkim. Nar bayramı bolluq, ruzi, bərəkət bayramıdır. Bütün rayon sakinlərinə bol-bol sevinç bəxş eləyir. Nar eyni zamanda subtropik meyvə bitkisi olmaqla yanaşı çox böyük müalicəvə əhəmiyyəti vardır. Tibbdə çox böyük müalicəvə əhəmiyyətə malikdir. Hələ böyük vətən müharibəsi illərində nardan alınan limon turşusundan yaralılara qan vurmaq üçün nəfis sitrat adlanan məhlul hazırlanaraq istifadə olunurdu. Və Azərbaycanda 1930-cu illərdən başlayaraq zavod miqyasında bu istehsal olunur. Nar ümumiyyətlə vitaminlərlə zəngin meyvədir. Bir çox xəstəliklərin müalicəsində böyük müalicəvə əhəmiyyətə malikdir. Onun həm qabığı, həm dənələri, həm şirəsi, eyni zamanda nardan alınan məhsullar, nar şərab, nardanca çox böyük müalicəvə əhəmiyyətə malikdir. Nar qabığının, şirin narın qabığının büzüşdürücü təsiri vardır ki, bu ishallarda çox böyük müalicəvə əhəmiyyətə malikdir. Narın pərdəsini qaynadılmış suyu
ağız boşluğu, yuxarı tənəffüs yollarının iltihabi xəstəliklərində antiseptik kimi istifadə olunur. Nar dənələri fermentativ təsirə malikdir, mədədə qidanın həzmini yaxşılaşdırır. Narın şirəsi anemiyalı xəstələr üçün, şəkərli diabeti olan xəstələr üçün çox böyük müalicəvi təsir göstərir. Nar birdir, xəstəlik çox. Mən bütün xalqımıza sağlamlıq arzulayıram. Biz də həkim Ümid Televiziyası olaraq bütün səhiyyə işçilərinin günkü bayramı, Narbay Festival bayramı münasibətilə bir daha təbrik edirik və hər birinizə işlərinizə uğurlar, can sağlığı arzulayırıq. Çox sağ olun, minnətdarım. Təşəkkür edirəm. Sağ olun. İlk öncə özünüzü təqdim edin və bugünkü keçirilən bayramla bağlı təsiratlarını bizlərlə bölüşünüzə. Bəli, şirkətinin sahibiyəm, Rəşad Şirin. Gözəl bir bayramımız keçib. Azərbaycanın bu nar bayramıdır. Gözünüz görsünə qədər adam var. Bugün də öz ağaçlarımızı burada təqdim edirik. Öz günəşirin sortunu, biz bunu, bu bizim sortda bir seleksiya yolu ilə alınmış sortdur. Və biz bu cür ağaçlarımızı böyüdürük. 1 yaşından 6 yaşına qədər. Gözəl məhsulları var. Bu qədər. Ümumiyyətlə, bayram əhval-ruhiyyəsi bir necədir rayonda? Gözəl, çox gözəl. Bu, hələ bugünə qədər biz hər il bu bayram keçirir. Məncə bu illəri çox yüksək səviyyədə keçib və adam axını hədsiz çoxdur, həm turistlərin axını çoxdur və gözəl bayram əhval-ruhiyyəsi var, çox gözəl. Bayramınız mübarək olsun, təşəkkür edirik. Sağ olun. Göyçayda keçirilən təntənəli Nar Festivalından möhtəşəm konsert proqramı ilə yekun vurulub. Ümid TV xəbər. Darıxmaram heç desəm yaradanlar darıxmaram ağlımda deyilsən desəm yaradanlar ağlımda deyilsən desəm yaradanlar